Abunəçilərimizə daha yaxşı xidmət etmək üçün daim axtarışdayıq və bəzən məhz 20 miqyaslı yeniliklər istəyirik. Əsl yeniliklər dalğasını. Bəli, bəli, burada hər şey yenidir. Yeni interyer bir dəqiq. İşçilər eynidir. Ən əsası, artıq mağazalarımızda yeni xidmətlər mövcuddur. Yeniliklər dalğası. İndi satış və xidmətlər bir yerdə, yeni NAR mağazalarında. NAR. Çünki daha çoxuna layiqsən. Fata Exotiklə həyatına rəng qat. Ən yaxşı olmaq üçün vaxtı itirmə ay dostum, tez qal səni gözləyir Bandier. Həm gözəlim, həm sulu, həm təzəyim, həm ləziz 4 saat və budur Bandier. Darladan çıxan kimi düşəcəm Bandier-ə, təravətimi saxlayacam. Bandier, darladan qablaşdırmaya cəmi 4 saata. Kəskin ağrı qəfildən yarana bilər. Qadınlarda periodik ağrılar. Boyunda və beldə ağrı. Layiqli cavab lazımdır. Dexalgin 25 kəskin ağrıya qarşı kömək edir. Dexalgin 25 kəskin ağrı ilə güləş. Xəyal dünyanı və əyləncəni indi yaşamaq üçün gələcəyə toxun. Dəyişməyin zamanı gəldiyini hiss etdiyində yeniliyə toxun. Dövrün tələbinə uyğun performans ilə inkişafa toxun. Mükəmməl görüntü və müasir texnologiya üçün gözəlliyə toxun. Musiqidən həzz almaq istəyəndə əyləncəyə toxun. Təravətini uzun müddət saxlayan qidalar üçün sağlamlığa toxun. Havanı tənzimləmək üçün sərinliyə toxun. Fürsətlərə toxun. Saliton. Telefon 180. Rəsmi sayt saliton.az.